Kanalımıza müraciət edən Binəqədi rayon 2-ci mədən 73-cü məhəllə sakinləri yaşadıkları ünvanda olan çirkli su kanalından şikayətçidirlər. Belə ki, vətəndaşların sözlərinə görə sözü gedən kanaldan gələn üfunət qoxusu və həşəratlar onlara problem yaradır. Bununla bağlı aidiyyatı qurumlara dəfələrlə müraciətlər etsələr də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Mən Zərifə xanım Əliyeva. 3 ildir burada yaşayıram. 3 ildir bu dövlət idarələri ilə, məmurlarla savaşırıq. Da ərzah da hara gəldi yazmışı. Bu kanal haqqında bir tədbir görən yoxdur. De bura boş yer idi, zibil içində dolu idi. Bax bura. Məcbur oldum. Mən bura pul tökdüm, pensiyamı yığıb pul tökdüm, hasara aldım. Evə qatdım torpağı ki bura zibil atılmasın. Yaxşı 200 manat da vermişəm ki buranı otunu, qamışını təmizləməyə. Niyə verməliyəm mən öz cibimdən? Niyə mən o pensiyaya özüm dolana bilərdim də? Mən niyə verməliyəm onlara? Hə? Bunun icrası var, bunun bələdiyyəsi var, bunun su kanalı var. Bunu o qədər məmurlar var ki, ancaq oturublar otaqlarında, heç bir tədbir görmürlər. Belə şey ola? Də kimə deyirik? Yazılı sürətlə də vermişik qonşular. Öz cibimizdən yol çəkmişik. Öz cibimizdən. Niyə? Kasıb adamdır, Ağdamlıdır, obursu başqa rayondan gəlib. Kasıb adamlardır burada yaşayan. Niyə biz yola pul verməliyik? Hə? İlan var, kərtəngələ var. İnan, iyidən boğuluruq. Ağacığın əlindən heç otura da bilmirik ki, biz burada. Bu tədbir görmək lazımdır. Bu kimə deyirsən? İcraya biz getdik. Nərgiz xanımla birlikdə, ərzə ilə də. Çox adam bıraxmırdılar. Çünki virusla əlaqədar bıraxmırlar da. İki nəfər getdik nümayəndə. Ərzəni verdik. Ərzəyə nə cavab, nə bir şey. Sonra dedilər ki, su kanal idarəsinə zəng eləmişəm. Dedilər ki, hə, yaxşı, gələrik, baxarıq. Amma gəlmədilər. Sonra ekologiyaya zəng elədik. Oradan gəldi nümayəndə. Gəldi, baxdı, aktlaşdırdı, getdi. Dedi ki, şeydir. Sonra məktub gəldi ki, ekologiyadan. Bu, sırf su kanal idarəsinə aiddir. Su kanal idarəsinə. Getmişdim. Yoldaşımla getdik su kanal idarəsinə. Dedi, inan adamı doluyurlar orada, yeyir, lağa qoyurlar. Yaşlı adamı, onlar bizə lağlağı danışırlar. Belə, deyirəm, kimsə tədbir görməlidir. Bu kimə aiddir, deyib bilmirik. Kimə deyilsin, deyib bilmirik. Yaxşı, biz nə bilək ki, kimə aiddir bu? Hə? Hər şeyi veririk, zibir pulu, işıq pulu, qaz pulu, da, hətta torpaq pulu da vermişəm. Neçə ilin pulunu vermişəm. Məndə kağız var ki, borcum yoxdur. Bu, əgər mən verirəmsə torpağın pulu, bunu təmizləyin də. Belə olmaz axı. İbrahimova Nadiyə Cəmil qızı Ağdam rayonunun məcburi, şəhərin özündə məcburi köçkün olmuşam. O 2005-ci ildə burada gəlib torpaq alıb, burada məskunlaşmışıq. Evə baxırsan, gəlib dikilib. Pəncələlərimi aşmaq qeyri-mümkündür. İyidən qoxdan. İndi paltarı yığıb atmışam çölə ki, yığdığım paltarın iyi hamısı hopub ona. O iyə qoxa. Bəs yaxşı, bu məmurlar, bu icra hakimiyyəti, bu bələdiyyə, bu işçilər hara baxır? Kimə müraciət eləyək ki, bizim sözümüzə qulaq assın? Kimə müraciət eləyək ki, bizi işitsin? Biz yığışıb gedəndə dəfələrlə hamımız bir yerdə ərzə yazmışıq. Hamımızın da imzamız var, adımız, familiyamız var. Heç kəs bizə məhəl qoymayıb. Gətirdi, hökumət dedi ki, gəlsin, ora durpalar tökülsün. Qızım, gətdilər, ora durpaları tökdülər. Bizə dedilər ki, biz bu durpalarla buranı düzəldəcəyik. Bir həftə durpa qaldı orada. Bizi aldatdılar, gecə ilə durpanı yığdılar, apardılar. Gecə ilə? Gecə ilə durpanı yığdılar. Yox, yox, 18 idi, 19 idi, 18 idi. Bizi aldatdılar, bilmirəm nə şirkət idi, bilmirəm icra hakimiyyəti idi. Ora bir dünya durpa gətdilər, tökdülər. Neçə gündə durpalar qaldı orada, yığdılar, apardılar, satdılar. Yolun qırağına bir dənə bağrı çəkdilər ki, buradan keçən ola bilər ki, Əliyev bu tərəflərə gedir, orada onu görər. Dedik ki, bu dəqiqə bağrını vurub uçuracaq, bu zibilxana görüşsün burada. Bildiyin xanım, 3 il bundan qabaq, 4 il bundan qabaq bələdiyə vardı, şikayət elədik. Dedi, gəlib mən əgər bunu düzəltməsəm, qapımı təpi ilə vurun girin içəri. Bəs necə oldu? Mən İbrahimov Rəfiqə,
Yəni mən burada yaşam vurdum. 9 ay yaxındır ki bura köçmüşəm, amma çox peşman olmuşam. Nəyə görə? Yayda oturmaq olmur ki, yenə cəhətdən düzgün deyil. Özüm tipi qutarmışam. Yəni tipçi olaraq demək istəyirəm ki, yəni burada nə oturmaq olur, nə yaşamaq olur, nəfəs almaq belə mümkün deyil. Ağcaqanad, üfunət, yəni ilan, bütün heyvanlardan burada tapmaq olur yəni. Rüstəmova xanım, 2018-dən Binəqədi rayon 2-ci mədəndə ev tikib burada yaşayıram 2018-dən. Burada pəncərəm kanala açılır. Kanaldan bütün həşəratlar hamısı doluşub indi də Fatmənin evimə. Uşaqlar qorxu içindədir. Kərtənkələdir, nə bilim, ilandır, qurbağadır, həşəratdır. Bütün kommunallar ödənilir. Və nəyə görə adiyyatı qurumların dəfələrlə ərizə verilib baxan yoxdur. Bütün ərizə yazmışıq hamımız, qol çəkmişik icra hakiminə, bələdiyyə. Hansı gəlir, deyirik, yaxşı eləyəcəyik, nəticə yəni əldə görünmür. Eləmirlər. Yəni baxan yoxdur millətə. Xəstəlikdən mən özüm indi bax yorğan döşəkdən durub gəlmişəm bura. Xəstə adamam. Bütün xəstəlikdir. Elə biz xəstəliyi başqa yerdə axtarmayaq. Elə bu virusdur da bizə. Baxmırlar, baxan yoxdur. Gəlirlər elə kommunalı alırlar. Bir gün ödəmirsən, iki gün işığı kəsirlər, nə bilim, nəyə kəsirlər, getdilər yallaq. Belə olmaz axı. Hara baxır icra hakimi, hara baxır bələdiyyə nümayəndələri, icra nümayəndələri. Orada oturmaqla deyil ki. Kənd soveti. Kənd soveti. Evi tikəndə nə boyda gəlib pul alırdılar, olmaz ev tikmək, toxunulmazdı. Nə yaxşı o boyda pul alanda bəs oldu ev tikmək. Yaşayış yeri deyildi, niyə pul alıb deyirlər ki, gəlin ev tikin. Mənim bax həşərat çıxıb gözümü dişləyib, gözüm bax bu 20 günlük bu vəziyyətdədir. Özüm pensiya almıram, xəstə adamam. Ağcaqanad heç də pəncərəni açdıq ki, hava gəlsin evə, havam çatmırdı. Ağcaqanad oradan çıxır, uçan qarışqadı. Ağcaqanad belə dişlədi gözümü, gözümdə 20 gündür bu vəziyyətdədir mənim gözüm. Ağayeva Sevil, Cəmil qızı. 93-dən biz buradayıq. Demək olar ki, neçə illərdir biz zulüm çəkirik, əzab-əziyyət çəkmişik. Demək, yola keçmək üçün biz patınka geyib gedirdik, ayaqqabımızı əlimizə alıb ora gedirdik. Öz gücümüzə bəyək xanım demişkən, pensiyamızı boğazımızdan kəsib yola erizə taşqaya töymüşük. O heylək getmişik ki, biraz təmizlənik. Göydən yağış yağır, Allaha and olsun mənim yoldaşım, gecə günü su çəkir. Yayın günü də. Yayın günü də su çəkir. Sular yığılır, gəlir, dolur badvala. Su çəkməkdən, işıq pulu verməkdən kələyimiz kəsilir. Bilmirik nə edək, bilmirik hara müraciət eləyək. Eləyənlərə də baxmırlar, baxan yoxdur. Nə bilim, bizə bir tədbir görsünlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.